Şəhərlər arasında milyonçular məhəlləsi kimi tanınan ərazidəyik. Gördüyünüz bu villa eks-deputat Rəfail Cəbrayılova məxsusdur. Və Rəfail Cəbrayılov bu villanı 1 milyon 500 min manata satışa çıxarıb. Borc qalmaqalına görə deputat mandatı ləğv edilən Rəfail Cəbrayılov villasının borclarını geri qaytara bilməməsi ilə əlaqədar satışa çıxarıb. Əldə etdiyimiz məlumata görə Rəfail Cəbrayılovun borclu olduğu şəxslərin sayı 10 nəfərdən çoxdur. Onlardan biri Cəbrayılova 300 min dollar məbləğində borc vermiş Təranə Fətəliyeva Riala bildirdi ki, eks-deputat ondan möhlət istəyib. Nə vaxta qədər gözləyəcəksiniz? Bu həftə sonuna qədər deyirsə, bir ikinci günə inşallah verəcək. Məhkəmə qərarım var mənim. Abşeron rayon məhkəməsinin qərarı var ki, o pulu qaytarmalıdır. Bəli, bəli. Rəfail Cəbrayılov borc qalmaqalına görə qardaşı Elşən Cəbrayılovu ittiham edir. O bir neçə dəfə qardaşından problemi yoluna qoymağı tələb etsə də nəticəsi olmayıb. Buna görə də Rəfail Cəbrayılov borclu olduğu şəxsləri qardaşının üstünə qaldırmağa çalışır. Hətta onlardan hüquq mühafizə orqanlarına şikayət edəcəkləri təqdirdə qardaşının da adını hallandırmağa xahiş edib. Demə, sən 23 bina tikmisən, vergi verməmsən və ona da kırış alığı Rəfail səni müdafiə edib. İndi də Rəfaili alladımsan, bütün binanın bu şəhərin gəlirlərini götürüb İstanbulda özü biznes qurmuşsan. Mən də sənə bir saat vaxt verirəm. Yaxşı. Qeyd edək ki, Rəfail Cəbrayılovun aldığı borcla bağlı vətəndaşlar məhkəmələrə müraciət ediblər. Hazırda iddia ərizəsinə mülki qaydada baxılır. Baş prokurorluqdan aldığımız məlumata görə, əgər məhkəmədə dələduzluq və digər cinayətlər müəyyən edilsə, onun barəsində məhkəmə xüsusi qərarda çıxarıb prokurorluğa göndərəcək. Yalnız bundan sonra baş prokurorluqda araşdırma aparılacaq.